bizim sefirliğimize London'da Şiraziler tarafından bir grup din adamları, özlerini din adamları adlandıran insanlar bizim sefirliğimize hücum ederek vandalizm hareketleri etmiş ve orada hususen bize değen, bizim halkımızı tehdit eden hamımıza, her bir vatandaşa, her bir halka bu bayrağımızın atılması, buradan çıkarılması, atılması hürmetsizlik etmektir. Ve biz bu bayrak için binlerle kurbanlar vermişiz. Torpaqlarımızı azad edende insanlar bu bayrağı ellerinde götürüp torpaqlarımızı, Qarabağ torpaqlarını biz azad eləmişik. Ve ona göre de bu günleri onu təhkir eləmək, bu milleti təhkir eləmək kadar, milleti təhkir eləmək kadardır. Ola bilsin ki, bu bayrağ her hansı bir partiyanın, şəxsi bir insanların bayrağı deyil. Bütün bu milletin bayrağı olduğu için millet öz cevabını verməlidir. Necə ki, bu günleri mən məsələn, mənimlə beraber olan bütün bu dini konfesiyon rəhbərləri hadisə baş verəndə gecə ilə mənə zəng eləyib, öz narazılıqlarımı bildirdilər və nə etməyini məndən soruşdular. Və biz də bəzi məsələlər onlara məsləhət gördük və biz bütün dünya ictimaiyyətinə, həm Azərbaycan xalqına, dindarlarına biz bəyanat qəbul elədik və bəyanatı Xarici İşlər Nazirliyi vasitəsilə bütün səfirliklərə göndərdik. Bu bəyanatın məqsəd nədən ibarətdir? Bizi çox narahat edən odur ki, bütün dünyada konvensiyaya uyğun olaraq səfirliklər hər yerdə demək olar ki, bu müqəddəs yerdir, toxunulmazdır, səfirliklərə toxunulmaz olmasına baxmayaraq, yenə də İngiltərədə bunun baş verməsi bizi çox narahat edir. İngiltərə demokratik bir dövlətdir, amma bu demokratik dövlət olmasına baxmayaraq, belə vandalizmlə, radikal terror işləriyle məşğul olan bir qrupun orada olması ve onu qeydiyyatdan keçir, dövlət tərəfindən keçirilməsi bu özü də bizi şübhələndirir və ona görə şübhələndirir ki, mən elə bilirəm ki, bu bəzi dövlətlərin siyasətinin elə bilər ki, onların arxasında dayanan bəzi qüvvələr var ki, həmin qüvvələr bu günləri Azərbaycanın naliyyətlərindən və o narazıdırlar və istəmirlər Azərbaycanın naliyyətlərini. Azərbaycan, xüsusən Qarabağ torpaqları Ali Başkomandan və bizim rəşadatlı ordumuzun rəhbərliyi ilə bizim torpaqlarımız azad olandan sonra bəzi dövlətlərin bunu istəməməsi və bu qələbəni istəməməsi əlbəttə göz qabağındadır. Belə bir Azərbaycanla belə bir əlaqələri olan belə bir dövlətdə belə bir hadisədin baş verməsi bizi çox məyus edir və mən hiss edirəm ki, bunun arxasında dayanan mən deyə bilərdim ki, bizim bəzi qüvvələr o cümlədən də hətta erməni lobbisinin olmasının da mən əlbəttə bunu da fikirləşirəm ki, ola bilər ki, onların da əlləri bu işdə vardır. Biz tam şəkildə mən razıyam bu qüvvələr o insanlarla ki, oradakı azərbaycanlılar müraciət edib həmin radikal qüvvələri qeydiyyatını ləğv eləmək və onlar cəzalanmalıdır və onlar o dövlətdən qovulmalıdırlar, çıxarılmalıdırlar. Amma biz hamımız bundan razıyıq və biz bunu tələb edir. Mən inanıram ki, inşallah Azərbaycan dövləti heç vaxt öz vətəndaşına, öz dövlətinə, öz qanununa həmişə bir yana qalmayır və Azərbaycan dövləti bu məsələ ilə biz sevinir ki, məşğul olur və inanıram ki, inşallah gələcəkdə bu insanlar, türədilən insanlar, bu türədikləri, bu işlərinə görə cavabdehliyini daşıyacaqlar və cavab verəcəklər və cəzalanacaqlar. Və həm də mənim üçün çox mühüm olacaq bizim hamımız üçün ki bunun arxasında dayanan qüvvələr. Bugünləri İmam Hüseyn Aleyhisselamın adını çəkib və onun arxasında dayanmaq
ve onun vasitəsilə hörmətsizlik eləmək bu siyasi məsələdir. Bu dahi dini məsələ deyil.